Gecenin rəhmsiz kucağında donur səsim. Bir vaxtlar dua kimi yükselen nəfəsim indi külə çevrilib. Divarlar unudulmuş xatirələrin şahidi. Hər çatında bir kədərin, bir sessiz feryadın izi var. Köhnə saatın tıqqıltısı mənə zamanın qəddarlığını xatırladır. Sanki hər saniyə bir xatirəni doğrayır, bıçaq kimi pəncərədən süzülən ay işığı. Unudulmuş bir məktubun ağ kağızında son damla ümid kimidir. Tənha qalan qəlbimdə sükutun əks sədası dolaşır. Hər səssizlik bir nida, hər kölgə bir insan cizgisi. Sevgi deyil artıq məni yaşadan, sadəcə yoxluğunun poetik ağırlığı. Ve içimde yanan adını itirmiş bir dua. Sözler mənə xəyanət edib, anlamlar əlimdən sürüşür. Dilimdə bir zamanlar səslənən adlar indi daş kimi ağırdır. Hər nəfəs bir xatirə, hər baxış bir qəriblik və mən öz aynama belə yadlaşmışam. Bəlkə də tənha olmaq Tanrının incə ədalətidir. Çünki ən saf ruhlar ən çox susanlardır. Mən də susuram çünki sükutun özü danışır. Və onun səsi hər qışdan daha soyuq, hər bahardan daha safdır. Əgər bir gün ruhum külək kimi keçsə bu şəhərdən, qoy bir pəncərə açıq qalsın səssizliyə bir yol kimi. Çünki mən sükutda itmiş bir səsəm və hər tənha gecə mənim son sıram.